Çox təəssüf ki, ölkədə həddindən artıq acınacaqlı vəziyyət yaranıb və bu acınacaqlı vəziyyət yalnız bu siyasi sistemin görünən repressiv tərəfləri ilə bağlı deyil. Biz vaxtaşırıq, bu 300 nəfər siyasi məhbusdan danışırıq, repressiyalardan danışırıq, fundamental azadlıqların, hüquqların məhdudlaşdırılmasından danışırıq. Amma bizim hörmətli izləyicilərimiz, həmvətənlərimiz unutmamalıdırlar ki, onların birbaşa həyat tərzi, maddi vəziyyəti, ciblərinin, bank hesablarının, evlərinin, soyuducularının vəziyyəti də ölkədəki siyasi vəziyyətlə birbaşa bağlıdır. Və bəli, təəssüf ki, artıq biz o mərhələyə gəlib çatdıq ki, artıq ölkənin neft, qaz gəlirləri sürətlə azalır. Demək, ötən 5 ayın ərzində orta hesabla hər ay 217 milyon dollar bizim neft, qaz gəlirimiz azalır. Yəni, bu trend ilin axırına qədər getsə, bu 2,5 milyard dollar azalma deməkdir. Bu çox böyük rəqəmdir. Deməli, neft, qaz gəlirlərinin azalmağından söhbət gedir. Nə ilə bağlıdır bu? Birincisi, deməli, neftin istehsalı aşağı düşür. Artıq biz neftin tükənmə mərhələsindəyik. Açığı, əslində o imzalanmış əsrin kontraktı mərhələsi başa çatıb. Sonradan o dərin qatlarla bağlı BP sərmayə qoyub, deməli, indi biz, belə loru dildə desək, o yataqların dibində nələr qalıb, onların hamısını yeni texnologiya ilə BP dartıb çıxardır və bu da bir neçə il davam edə biləcək. Deməli, neft istehsalı Azərbaycanda gün-gündən aşağı düşür və düşəcək. Bu, bir mənalı prosesdir. İki, indi son illərdə, xüsusilə ötən il bizim qaz gəlirlərimiz çox olmuşdur. Nəyə görə? Bu, Rusiya-Ukrayna savaşına görə və Rusiyaya qarşı Avropanın qaz embargosu, sanksiyası qoyduğuna görə Avropada qaz qiymətləri qalxmışdır. Deməli, 1000 kub metri haradasa 600 dollardan bahaydı. İndi iki dəfə aşağı düşüb. Bir ilin ərzində qazın qiymətləri Avropada, biz Avropa bazarına satırıq əsasən bahalı qazı, onsuz da biz Türkiyəyə və Gürcüstana ucuz satırıq qazı. Deməli, əsas pulu biz əldə edirik Avropa bazarından, amma Avropa bazarında ötən illə müqayisədə qazın qiyməti iki dəfə düşüb. Deməli, nəticədə biz hər ay 217 milyon dollar itiririk. Axı, bizim başqa iqtisadiyyatımız yoxdur. Necə 20-22 il bundan qabaq? Bu neft hasilatı başlayanda, böyük neft hasilatı başlayanda, necə ki bizim ixracatımızın 90%-dən artığı oldu neft, aradan görün 20 ildən artıq vaxt keçib, yenə də bizim ixracatımızın 90%-dən artığı neftdir. Baxın, bu illərin ərzində bir adam ola, bir araşdırmacı jurnalist ola oturub hesablayar ki, İlham Əliyev çıxışlarında neçə dəfə iqtisadiyyatın diversifikasiyasından danışıb, neçə dəfə qeyri-neft sektorunun inkişafından danışıb, və nəticədə 20 illik hakimiyyətinin sonunda necə başlamışdısa 90%-dən artıq ölkənin ixracatı neft və qazdır, indi də 20 ildən sonra yenə də 90%-dən artıq neft və qazdır. Yəni, adam ölkənin iqtisadiyyatının şaxələndirilməsi üçün effektiv bir iş görə bilmir. Ölkədə, deməli, ixracatın diversifikasiyası üçün ciddi bir iş görə bilmir. Və nəticə itibarilə biz yerində saymışıq. 20 ildən artıq müddətə neft qaz çıxardıb satmışıq, amma bu ölkəni idarə edənlərin ona qabiliyyəti çatmayıb ki, o pulu digər sahələrə yönəltsinlər və indi bizim digər sahələrdə ciddi bir inkişaf olsun, neftin, qazın azalan gəlirlərinin qarşısını ödəsinlər, onu kompensasiya eləsinlər. Bu ölkəyə nə vəd edir? Ölkəyə çox ağır fəsadlar vəd edir. Əvvəla, bu gedişlə, xüsusilə də indi açığı bu böyük söhbətdir. Hamısını danışmaq istəmirəm, sadəcə anons edeyim ki, qarşıdakı illərdə neftin qiymətinin düşməsi gözlənilir. Hələ indi olduğundan da düşməsi gözlənilir. Bu da olacağı təqdirdə. Üstəlik hasilatın azalması ilə, deməli, bir ilin ərzində neft gəlirlərinin hətta 2,5 milyardda yox, daha çox azalması gündəmə gələcək. Azərbaycanda xərcləri artıb, böyük bürokratik maşın var, hərbi xərclər çox yüksək səviyyədədir, Qarabağın bərbası da əlavə xərc istəyir, korrupsiya büdcəsi var, o da böyük xərc istəyir və ona görə də Azərbaycanda bu gedişlə büdcənin doldurulmasında da problem yaranacaq və manatın kursunu saxlamaqda da problem yaranacaq və biraz da bunu sadə ifadə edək. Bu o deməkdir ki, indiki tendensiya qalacaqsa, ölkədə bax, bu tək adam hakimiyyəti, rəqabətsiz mühit, şaxələndirilməmiş neftdən qazdan asılı olan iqtisadiyyat, hər şey indiki kimi qalacaqsa, Azərbaycanı qarşıda, mən vaxtını bilmirəm, onu deyə bilmərəm,
Çünki bunu iqtisadi qanunlar həll eləmir, bir şəxsin iradəsi həll eləyir. Amma qarşıda devalvasiya olacaq, əlavə vergilərin artırılması da olacaq, deməli, qiymətlərin artması da olacaq, əhalinin üzərinə əlavə xərclər qoyulacaq ən müxtəlif üsullarla. Deməli, ya kommunal xərcləri artırmaqla, ya o tənzimlənən qiymətlərin artırılması ilə, yenə də bəlkə də yanacağın, elektrikin, suyun qiymətini artırmaqla əhalinin xərcləri yenə artırılacaq. Deməli, devalvasiya olacaq, xarici borclar artacaq. İndi 5 milyard anons eləyiblər, xarici borcu artırmağı düşünürlər. Kim deyir ki, o 5 milyardla dayanacaqlar? Borca başladılar, ildən də borcları artırmağa başlayacaqlar. Deməli, nə çıxır ortalığa, əziz həmvətənlər? Bizim nəsil azərbaycanlıların taleyinə o düşür ki, bizim vaxtımızda, bizim gözlərimizin qabağında Azərbaycanın sərvətini talanıqlayır. 20 ildən artıq neft-qaz satıldı bu ölkədən, 100 milyardlarla pul gəlindi, onlar ya mənimsənildi, ya israf edildi, ya yanlış istifadə olundu. Nəticə etibarilə bu neft-qaz erası başa çatan müddətdə Azərbaycan kasıb ölkələrdən biri kimi daxil olur. Bu günləri Azərbaycan, bəli, məhz kasıb ölkələrdən biri kimi yeni dövrə qədəm qoyur. Və bu getdikcə belə davam edəcək. Biz burada uşaq pulu dərdi çəkirik. Amma artıq hətta pensiyaların verilməsi getdikcə problem olacaq. Biz burada maaşların artırılması, nə bilim, demək, təhsilin pulsuz olması, gənclərə ipoteka ilə evlərin verilməsi haqqında planlar qururuq, tələblər irəli sürürük. Amma bunlar hətta əllərin pulunu kəsməyə hazırlaşırlar və bu gedişlə kəsərlər. Çünki doğrudan da dövlətin gəlirləri azalır, xərcləri isə azalda bilmirlər. Niyə görə? Xərclərin çox hissəsi özlərinə gedir. Öz payları müqəddəsdir, onu azaltmaq olmaz. Ona görə də çox təəssüf ki, əziz həmvətənlər, biz o mərhələyə gəlib çatırıq ki, bu yanlış idarə etmənin artıq hesabı təkcə siyasi fəallara, ictimai fəallara, media azadlığından yana olan demokratiya mübarizlərinə kəsilmir artıq. Artıq hesab hamıya kəsilir. Bu kasıblıq, yoxsulluq taleyini hamı yaşamalı olur. Bax, biz o mərhələyə gəlib çatırıq. Ona görə də bir an öncə siyasətə qarışmaq lazımdır. Siyasətə qarışmaq demişəm. Bu günlərdə yəqin ki, demək, Azərbaycanda yeni parlament seçkilərinin tarixi təyin olunacaq. Hətta bu müsahibəni mən gündüz saatlarında verirəm. Demək, bilirsiniz, mənim internet blokadam davam edir. Bu müsahibələr sizə canlı təqdim olunsa da, əslində canlı götürülmür. Gündüz saatlarında, gündüz saat 3-də, 4-də, 5-də bu müsahibə məndən alınır. Axşam sizə təqdim olunacaq, çünki bunun gedib çatması, texnoloji prosesdən keçməsi bu qədər vaxt tələb edir. Ola bilsin ki, hətta bu gün bu xəbər çıxa bilər, sabah bu xəbər çıxa bilər. Yaxın zamanda bu xəbər olacaq. Çünki bu yayın istiləri başa çatmamış Azərbaycan hakimiyyəti xəlvətcə növbəti seçkilərdə oğurlamaqda qərarlıdır. Onlar imkan vermək istəmirlər ki, COP29-a, payız aylarına qalsın. Amma növbəti seçkilərin oğurlanması Azərbaycan hakimiyyətinə nə verəcək, Azərbaycan cəmiyyətinə nə verəcək? Mən sizə deyim, Azərbaycan hakimiyyəti müvəqqəti olaraq hakimiyyəti bir müddətdə xalqdan əlindən alıb zəbt eləyə biləcək, öz qruplarının əlinə keçirilə biləcək, amma növbəti dəfə sarsılacaq, növbəti dəfə xalqdan ayrı düşəcək, növbəti dəfə leşdimliyi sarsılacaq, növbəti dəfə beynəlxalq aləmlə münasibətlər daha da gərginləşəcək və Azərbaycan hakimiyyətinin dayanıqlılığı, sabitliyi imkanları azalacaq. Azərbaycan xalqı isə daha bir fürsəti itirmiş olacaq. Ona görə də mən Azərbaycan hakimiyyətini düşünməyə, hələ gec olmamış, dayanmağa, heç olmasa bu parlament seçkilərini müəyyən bir elementar imkanlar, rəqabət mühitinin yaratmaqla keçirməyə çağırıram. Azərbaycan cəmiyyətini isə bütün sahələrdə, sosial hüquqlar, iqtisadi hüquqlar, siyasi hüquqlar, vətəndaş hüquqları, bütün sahələrdə öz hüquqlarını müdafiə eləmək üçün nələrsə eləməyə, nəyə gücünüz çatırsa onu eləyin, nəyi bacarırsınızsa onu eləyin, nəyi təhlükəsiz sayırsınızsa onu eləyin. Amma lütfən sadəcə seyirçi olmayın. Nəyisə eləyin və özünüzə vicdanınız qarşısında yatmamışdan qabaq deyin ki, bugün mən ölkənin taleyi üçün, özümün, ailəmin, övladlarımın taleyi üçün bu işi gördüm. Bu məsələdə haqdan yana oldum. Bu məsələdə haqqın qarşısında oldum. Bu məsələdə haqqı əzlənə əlindən gələn köməyi eləmiş oldum. O halda biz hər gün o müsbət dəyişikliklərə yaxınlaşa bilərik.